bu yaxınlarda bir müsəlmanlara məxsus türbəni siz belə deyək ki, araşdırdınız. Bax, o türbə ilə bağlı fikirlərinizi almaq istəyirdim. Hətta söyləmişdiniz ki, Ermənistan tərəf ümumiyyətlə bunu gizlədir. Bəli. Mən ümumiyyətlə bu türbədən xəbər tutanda artıq üzərindən neçə il keçibdir. Bu türbə 20 il əvvəldən çox da belə deyək ki, aşkar edilibdir. Həmin türbənin varlığından hətta yeri gəlmişkən, baxın, bəli, söhbət bu türbədən gedir. Söhbət bu türbədən gedir. Bu türklərə, müsəlman türklərinə aid, İrəvanın yerli əhalisinə aid türbədir və çox, belə deyək, gözəl bir abidədir. Və bu abidənin nümunəsi Ağdam rayonunda Qutlu Musaoğlu eynilik təşkil edən bir türbədir. Bu türbə üzərində gecə klubu inşa edilibdir və təəssüf ki, artıq 20 ildən çoxdur ki, bu türbə aşkar edilsə də ermənilər bunu gizlədirdilər. Mən bunu elə belə demirdim və erməni alimlərinin özlərinə istinad edirdim. Çünki, məsələn, erməni alimlərindən İrəvanın avtobiografiyasının bu yaxınları kitabı çıxan Mark Qriqoryan özü öz YouTube kanalında etiraz edirdi ki, bu abidəni niyə bizdən gizlədirsiniz? Nə üçün bu abidəni Mədəniyyət Nazirliyi gecə klubunun sahibinin əlindən ala bilmir? Çünki gecə klubunun sahibi hətta ora ziyarəti də imkan vermirdi. Yəni söhbət bu kadrdan gedir, gecə klubudur. Həmin bu gecə klubudur. Maraqlıdır ki, gecə klubunun da əsas gələnlər İranlılar idi. Və İranlıların burada bir çox cinayət hadisələri baş vermişdi. Bu klub həmişə erməni mətbuatında önə çıxırdı. Həmişə orada İranlılarla ermənilər arasında hətta silah işlətmələ insanlar öldürülmüşdü. Maraqlıdır ki, İranlılar da bilirdi ki, bunun altında, bu gəldikləri yerin altında dini abidə var, müsəlmanlara məxsus türbə var, türk abidəsi var.